Salam dostlar. Deməli, biz hal-hazırda Amiyan şəhərində katedraldayıq. Bildiyiniz kimi, Novruz bayramında həmişə şam yandırırlar. Bizdə də evdə şam yoxdur. Bugün Novruz bayramıdır. Hamınızı Novruz bayramını təbrik edirəm. Və biz şamı katedralda yandırmaq qərarına gəldik. Çünki orada çox qəşəng şamlar var. Deməli, gördüyünüz kimi, bu şamı indi Azərbaycan xalqı üçün, Azərbaycan milləti üçün, dövləti üçün, vətənim üçün, rifahı üçün yandırıram. İnşallah bu Novruz bizə uğur gətirər, xeyir, bərəkət, ruzi gətirər. Sağ olun.